Mən bir qız istəyirdim, qızı elçi göndərdim, vermədilər. Baxın da həmin qız anasına deyirəm. O boyda Cənab Ali Başkomandan 30 il Ermənistana vaxt verir ki, torpağı qaytarın, vermədilər. Gördük neçə rəşadətli ordumuz aldı torpağı. Bax, indi mən də neçə ki xidmətdəyəm, fikirək, düşün. Sağ salamat qayıtsa, belə uşaqlarla qızı qaçırdacam, özüm deyil. Darımdan, yani nə tər lazımdır. Ordumuz torpağı ala bildi, mən səndən qız alamadım, bak ki. Verəsən, verəsən, verməyəcən qaçırdacam, özüm deyil. Qərif seyirə qaçırdacam. Baxarsan qaçırlayacaq. İndi Paşinyan Qarabağa binokullan baxan kim, qızına binokullan baxarsan, özün ver. Həmin insanla olmadı, Allah böyükdür, bəlkə də belə məsləhət, Allah həmin insanı da xoşbəxt eləsin bizi də. Hal-hazırda indi qız qaçırmışam, yaxın zamanda inşallah toyum olacaq. Qaçırdığım qızın anasına deyirəm ki, yəni Paşinyan Qarabağa binokullan baxdığı kimi qızınıza binokullan baxmayasınız, ürəyiniz istədiyi vaxtı görə bilərsiniz. Bütün şəhid analarımızın əllərindən öpürəm. Allah sizləri bizə çox görməsin. Qeyd edək ki, Anar Orucov müharibəyə könüllü olaraq gedib. Artıq onun qaçırdığı qızla toy mərasimi də baş tutub. Əllərini səmişə.